Salam aleyküm qardaş. Salam, salam. Köre sigaretin neçədir qardaş? 1.30. 1.30. Hə qardaş xanım, 80 qəpiyə aldığım siqaret niyə 1.30 olmalıdır başım görə? Qiymət artımı var qardaş. Nə tər artıb qardaş? Bunu hökumət artırır. Azərbaycan istehsalı olan bir siqaret nə tər birdən-birə 80 qəpikdən 1 manat 30 qəpik qalxır. Mən nə deyə bilərəm ki? Bu dövlətin qanunudur. Qardaş, supersun yağın üstünə qoysa 8 manat. 4 manat 70 qəpik aldığımız yağ olub 8 manat. Niyə? Nəyə görə? Dərdimizi kimə deyək? Haraya deyək? O təzə seçdiyimiz deputatlara, yumuşaq kresloda oturan deputatlarımıza deyək. Biz döşəkəsiz quru taxtada otururuq. Kimə deyək? Çörək. Neçədir qardaş? 30 qəpik çörək. 8-i. Ay sağ ol. 8-i nə qədərdir? 8-i 400 qram olub. 600 qramdan düşdü 400 qrama. Yenə də qiymət artır. Niyə qadan alım? Nəyə görə olmalıdır? Bu dövlət başçıları, bu orada deputat oturanlar seçdiklərimiz haraya baxır? Və bu cəmaatı, bu yazıq cəmaatı fikirləşsinlər. Nə qarəndə, haraya gedək? Nə eləyək? Nə fikirləşir də bunlar? Özümüzü asaq, öldürək, nə qaraq? Öydə uşaq acından qırılır. Nə ilə alım? Nə ilə alaq? İşləmirəm, eləmirəm. İş yox, güc yox. Nə eləməliyəm? Üzümü qırxmağa lezə tapamıram mən. Nə ilə alım?